Ədliyyə Nazirliyi tərəfindən məhkəmə hüquqi islahatlarında ədalət mühakiməsinin səmərəli üzrə Avropa Komissiyasının rolu və Azərbaycan nailiyyətləri mövzusunda onlayn briefing keçirilib. Briefingdə ədalət mühakiməsinin səmərəli üzrə Avropa Komissiyasının prezidenti Hakim Ramin Qurbanov bildirib ki, pandemiya dövründə Məhkəmə Hüquq Şurası tərəfindən və Ali Məhkəmə tərəfindən çox müasir addımlar atılıb və əsas üstünlüyü budur ki, məhz bu dövrdə məhkəmə sisteminə vətəndaşlardan gələn müraciətlər dayandırılmayıb. Yəni bugün məhkəmə elektron məhkəmə vasitəsilə, elektron qaydada və ya poçt vasitəsilə müraciəti var. Və burada bilirsiniz ki, Ali Məhkəmə müvafiq qərarında da yəni qərar alınmışdır ki, yalnız zəruri hallarda, yəni orada bütün orada hansı əsaslarla yəni bu işlərin təşkil olunması daha çox cinayət mühakimə icraatı qaydasında bu işlərin təşkil olunması təmin edilmişdir. Amma qürur verici hal odur ki, bugün Azərbaycanda qısa müddət ərzində həm mülki, həm cinayət sahəsində video konferans vasitəsilə o müəyyən iclasların aparılması təmin edilmişdir. Yəni bunu ölkə buna belə deyək də texniki cəhətdən hazır olsa da belə, amma qanunvericiliyi nöqteyi nəzərdə buna hazır deyildi və qısa müddət ərzində həm institusional, həm qanunvericilik dəyişikliklərin aparılması bu çox müsbət bir haldır. Və amma mən tövsiyə edirəm ki, təmkinli olsunlar. Yəni bu məhkəmələr indi yəni belə deyək də açılıb və bu prioritetləşmə qaydasında qısa müddətdə bütün bu işlərə baxılıb qərarlar veriləcək.